Bir müddətdir küslü olan müğənnilər Səidə Sultan və Kərim Abbasov barışıb. Hərçənd ki, Kərim Səidə ilə ümumiyyətlə heç vaxt küslü olmadığını açıqlayıb. Sənətçilərin doğum günlərindən birlikdə rəqs edərkən çəkilən videosu onların barışması kimi qiymətləndirilib. Müğənnilərin küslü olmasına əsas səbəb kimi isə Kərimin oğluna doğum günü edərkən Səidəni dəvət etməsi, ancaq müğənninin məclisə getməməsi göstərilib.